Hörmətli izləyicilərimiz, Qalaramana yaxın məsafədə yerləşən bir sot torpaq sahəsinin içində 3 otaqlı həyət evi sizə təqdim edirəm. Xudmani həyəti var. Bir maşınlı həyəti var. Demək olar ki, hazır evdir. Sadəcə aboy və qapılar qalıb. Münasib qiymətə verilir. Sənədi xüsusi mülkiyyət çıxarışdır. Torpağın çıxarışıdır. Bura evin mətbəx hissəsidir. Bura bir otaq. Bura ikinci yataq otağıdır. Bura isə sanitar qovşağı. Tam hazır vəziyyətdədir. Sənəd dediyim kimi xüsusi mülkiyyət fərdi yaşayışına olan çıxarışdır, torpağın çıxarışıdır. Su, qaz, işıq var. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.